Görün məni bölmədə bu polisdən nə alasalım? Qardaşım onları 150 qram polis şöbəsinin rəisinə deyib ki, mən evə çəkiş qoyub gəlmişəm. Həqiqətən də elədir. O çəkişi də yayın vermişik ki, biz 150 qram polis şöbəsinə çağırılmışıq. Bizim cibimizə narkotik qoyurlar. Ondan sonra bunu buraxıblar. Həm də qardaşımın sudurğası var, epilepsiyası var. Müharibədə aldığı zərbələr, şəhidlərimizi görəndən sonra bunda biraz belə şey əmələ gəlib. Görüblər ölür, yəni buraxıblar getsin evdə ölsün. Ötən gün Cəlilabadda bloger fəaliyyətinə görə həbs olunan Məmmədov Saməddinin oğlu Qarabağ qazisi Nahid Məmmədov polis şöbəsində işgəncəyə məruz qalıb. Bu barədə qazinin qardaşı Amid Məmmədov Kanal 13-ə müsahibəsi zamanı bildirib. Ətraflı şikayətçinin özündən eşidək. Polis rəisi çağırdığını bildirib və qardaşım və nənəm ora gediblər. Getdikdən sonra artıq onlar bu videonun müraciəti görmüşdü ölkə başçısına. Və orada video müraciətdə Kərəm Həsənov və Malik Həsənovun adı çəkildiyinə görə qardaşımın üzərinə bir neçə polis əli dubinkalı rəisin otağının qarşısında koridorda tökülərək döyüb və orada materiallarda qardaşımın belində açıq-aşkar dubinka izlərinin, işgəncənin izin, imini dubinka izlərinin olduğu açıq-aşkar görünür. Orada nənəm evdən atamı polislər aparanda da qrupa banda aparanda da nənəm ayaq altında qalıb, əzilmişdi qabırğası, ciyəri, ağrıları var idi. Orada da qardaşımı döyəndə yenə də onun yaşlı 74 yaşında olmağına baxmayaraq onu orada ayaqlayıblar. Ağrı durumdadır. Qorxumuzdan nə qardaşımın nənəmi evdə saxlaya bir qohum var onun evində, burada deməyim, gəlib apararlar qardaşımı. Qohum var onun evində. İkisi də qardaşım oturaq vəziyyətdə, nənəm uzanlı vəziyyətdə, yəni danışmağa taqəti yox, pambıqla ağzına su veririk. O vəziyyətdə onlar müalicə alır, ağrı kəsdilər, sistemlər. Təbii ki, bu barədə heç xəstəxanaya müraciət eləməmişik ki, polisə deyərlər, gəlib apararlar, yenə döyərlər.